Poluğov Məşrəfov 1951-ci il oktyobrun 8-də Masallı rayonunun Bədəli kəndində anadan olmuşdur. 1968-ci ildə həmin kəttədə orta məktəbi bitirməklə yanaşı, rayonun 7 illik musiqi məktəbinin nəzdində fəaliyyət göstərən 5 illik tar kursunu bitirmişdir. 1978-ci ildə Audunun filologiya fakültəsini bitirib 5 il kəttədə müəllim işləmişdir. 1971-ci ildə Azərbaycan radiosunun keçirdiyi Turaş tərənələri rəqabət olimpiadasının qalibi olub. 1974-cü ildə keçirilən zəhmətkeşlərin və gənclərin Ümummilli İttifaq festivalında qərib olaraq diplomu ona şəxsən şövrət ələkbərab təqdim edib. İstamruzayevin ansamblunda çalış çalışarkən bütün Azərbaycanın rayon və şəhərləri qarış-qarış gəzib, əməkçiçilər qarşısında çıxışlar etmişdir. 1989-cu ildə yaratdığı Şəhriyar az kon ə, konsertin əzlində ansamblu ilə Bakının bütün böyük konsert salonlarında konsertlər verib verib. İraqda Pablistan festivalında Azərbaycan təraddün edib. Səsi quran e, sədasıdır. Kitabımda böy e, bütün böyük sənətçilər öz müsbət rəylərini vermişlər. Yuxuma gəl, ana mənim günahım e, tanrıdan diləyim və e, Dilemov və sarı e, kompakt audio video diskləri musiqi sevdənlərin ehtiyarına verilib. Əzəmətli sənətkar 26 aprel 2001-ci ildə 69 e, yaşında COVID-19 xəstəliyində vəfat etmişdir. Saracəl olduqunu Masallı rayonu, Bedalın kəndindən doğmaların məzarının yanında torbağa tapşırılıb.